Mən Hüseynin Namiq Mikayloğlu demək bildirəm buradan ki, bizim başımıza gələn 9 nəfərə zərər çəkmişlərin, mənim keçmiş demək dostum, ən yaxın olduğum insan Tural Abdullayev, Dövlət Sərhəd Xidmətinin zabiti olmuş, atası Sücəddin Abdullayev, keçmiş Sərhəd Qoşuna komandan mavini işləmiş, məni çağırıb yalamada olan müddətdə, demək, SNM rəisi olan müddətdə çağırdı məni yanına, getdiyim, görüşdük. İş qurmaq adı ilə məndən 160 min dollar, 43 min manat pulumu mənimsədi. Sonra elə oldu ki, xeyri vaxtı keçdi, mən vaxt, verdiyi vaxtları soruşurdum ondan, gördüm mənim şey yalanlar danışır, alladır. Zəng vurdum atası Sücəddin Abdullayevə, onunla görüşdüm. Bu barədə söhbət elədim, söhbət eləyəndən sonra mənim bəlli oldu ki, bunun atasının da bu işdən xəbəri var. Özünün də əli var atasının. Elə oldu ki, verdikləri müddətdə vaxtı uzatdılar pulu verməmək üçün. Mən öncə məcburiyyət qarşısında qaldım. Getdim Tural Abdullayev barəsində şikayət ərizəsi verdim hərbi prokurora. Hərbi prokurora şikayət ərizəsi verəndən sonra Tural Abdullayevi Dövlət Sərhəd Xidmətindən çağırdılar, gətirdilər hərbi prokurora və orada ağır cinayətlərdə istintaq davam etdi. Bir 8-9 aya kimi istintaq getdi. İstintaq müddətində bəlli oldu ki, Tural məndən də başqa 1-8 nəfər insanları aldatmışdı, dələduzluq yolu ilə pulu keçirtmişdi ələ. Ümumilikdə 1 milyon 112 min manat pulu demək, keçirdib ələ, hamıya alladır, hamı yalandan vədlər verir, sözlər verir ki, güya pul dediyinə görə dəmir bankdadır, bank bağlanıbdır, bank açılar verərik, sizin pullarınızı qaytararıq. Elə oldu ki, bunu 8 ay istintaq gedəndən sonra hərbi prokurorda, hərbi prokuror verdilər bunu hərbi məhkəməyə. Bir il yarımda hərbi məhkəmədə, demək, məhkəmə oldu, hər məhkəmədə iştirak edirdik, biz 9 nəfər zərər çəkmişlər. Demək, hakimimiz də Rafiq Abbasov idi, hakim Rafiq Abbasov idi. Bizə sözlər verirdi, vədlər verirdilər ki, bəli, düzgün aparacaq, ədalətli aparacaq, heç bir ədalətli məhkəmə aparılmadı. Elə oldu ki, 2020-ci ilin noyabrın 5-də prokuror Musayev Emin, 178.4-ünə əlaqədar olaraq demək, buna Tural Abdullayevdən Emin Musayev 12 il cəza istədi. 12 il cəza istəyəndən sonra hakim aydın məsələdir ki, bu görünməmiş bir işdir ki, bir adama 2 dəfə yanıq oxumaq məhkəmədə, yəni iş vermək belə çətindir da. Elə oldu ki, bu işi uzatdılar 21 gün. Yenidən 21 gündən sonra prokuror yenidən gəldi Emin Musayev, Tural Abdullayevə. Tural Abdullayev demək 7 il cəza istədi, hakim Rafiq Abbasov isə götürdü Tural Abdullayev 6 il cəza çəkdi, kəsdi, 6 il cəza. Bu görünməmiş bir işdir ki, niyə? Bir başqasını mən öyrənmişəm, bilirəm ki, 80 min pul götürən adam dələduzluq elən şəxsə veriblər 9 il iş. Bu adam 1 milyon 200 minə yaxın puldur, mənim siyibdir dələduzluq yolu ilə. Bunun heç nə, nədir qohumu Xanlar Vəliyev olduğu üçün. Xanlar Vəliyev demək, Baldızının oğlu İsmail Daşdəmirov, Tural Abdullayevin bacısı Ceyranı həyət yollaşıdır. Demək, onun həyət yollaşıdır. Xanlar Vəliyev Baldızının oğlu İsmail Daşdəmirov mühafizədə rəis idi, sonra şöbə müdürü oldu. Ondan sonra bunu bu yaxınlarda göndəriblər Nərimanov hərbi komissarına, Səfət Mürəzə Mavin vəzifəsinə, hal-hazırda hərbi komissarda Mavin vəzifəsindədir, demək, Daşdəmirov. Turalın bacısının yollaşı. Biz bu işdən demək, hərbi məhkəmədə narazı qaldıq. Narazı qalandan sonra işi verdi apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi də oldu, bir 4-5 dəfə proses getdi. Apellyasiya məhkəməsi də işi saxladı qüvvəsində. İşi qüvvədə saxladı. Nə artırmadı, nə heç nə. Çünki bunların qohumları, qohumluq əlaqələri, yaxınları imkan vermir. Tapşırırlar, oradan, buradan hamısı çıxır. Öz qohumları tapşırığıyla bu məsələni gətirdilər, saxladılar 6 ildə apellyasiya məhkəməsində də. Hakimimiz Qədim Babayev idi. Biz indi son vaxtlarda götürdük ki, ondan sonra da biz hökmü əlimizi alandan sonra Kassasiya məhkəməsində şikayət eləmişik. Hal-hazırda Kassasiya məhkəməsində ayın 28 dekabrda, bu ilin 28 dekabrda məhkəmə olacaq. Burada da təyin olunubdu hakimimiz Şahin Yusupov. Şahin Yusupov. Biz yazırıq ərizələr, məktublar, baş prokurora 2019-cu ildən demək yazırıq, biz zərər çəkmişlər, şikayətlər vururuq, yazırıq, ərizələr yazırıq, proses vermirlər. Demək, bunu necə tapşırıblarsa, bunun qohumları necə güclü yerdən oturub tapşırırlarsa, baş prokuror ancaq bizə sadəcə bir məktub üzərində, kağız üzərində bizə göndərir ki, ancaq sizə apellyasiya məhkəməsində göndərmişik, hərbi məhkəməyə göndərmişik, indi ailə məhkəmədədir iş.
Belə baxırıq ki, valla baş prokuror bir dənə proses vermir. Nəyə görə ki, bunun qohumluq əlaqələri, öz qohumları çoxdurlar, yüksək vəzifədə işləyənləri var. Hansı ki, onun bibisi, qızının həyat yoldaşı Rauf Hacıyev də hərbi prokurorda polkonik rütbəsindədir. Xanlar Vəliyevin qohumu, həmən İsmail Daşdəmirov, Xanlar Vəliyevin baldızın oğlu. Bunlar çox təsir edirlər. Atası keçmiş, demək, komandan köməkçi işləyibdir, əlaqəsi var bütün hər yerindən. Bu adama demək baş prokuror proses vermir. Proses verməməyin də səbəbi orada ki, aydın məsələdir. Bunlar nə gücünə, nəyin gücünə, mən deyə bilmərəm, pul verirlər, yoxsa tapşırdırırlar. Demək biz şikayətlər, məktublar yazırıq baş prokurora ki, bu iş barəsində 1 milyon 200 min vurmuş ziyan zərəri, buna 6 il iş kəsilməsi düzgün deyil də. 178.4 maddəsində götürübdür hərbi məhkəmədə Rafiq Abbasov. Demək bunu yazırıq biz baş prokurora ki, bunu işə aid proses versinlər. Bunlar proses vermir, göndərirlər demək hörmətli Hafiz müəllimin üstünə, ali məhkəməyə. Aile məhkəməyə göndərdilər bizə də ve bizə də gəlir məktub ki Abdullah Tural Süzətinov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə məhkum edilməsinə dair cinayət işinin qeyri-obyektiv araşdırması barədə zərər çəkmiş şəxslərə Hüseynov Namiq Mikayılovunu və qeyrilərinə müraciət barəsinin üçün aidiyyəti üzrə sizə göndərilir. Biz demək olar ki, 2019-cu ildən bura baş prokurora yazıb xahiş edirik ki, bu işə protes verilsin. Protes əvəzində onlar bizə məktub göndərir ki, ancaq kağız üzərində, başqa heç nə. Bunların əməlləri heç nə də düz getmir. Ancaq kağız üzərində gəlir ki, bu işə baxılacaq, müharibə barədə sizə məlumat veriləcək. Bəs nə vaxt baxılacaq, nə vaxt veriləcək? Ali hərbi məhkəmə olub qutarıb. Apellyasiya məhkəməsi olub qutarıb. İndi iş ali məhkəmədədir. Ayın 28-də, bir həftədən sonra Şahin Yusubovdadır. Biz eşitdiyimiz məlumata görə, biz aldığımız məlumata görə də onun yaxın qohumları deyib ki, uca onlar ailə məhkəməndə danışıblar, orada zənglər gəlib, tapşırıblar, işi saxlayacaqlar necə var öz qaydasında. Yəni biz hara çıxmalıyıq, kimə müraciət etməliyik? Biz 8-9 nəfər zərər çəkmişlər. Bu qədər ərizələr, bu qədər telegramlar, bu qədər məktublar, prezident administrasiyasına, hamısı eyni sözü yazır.